Azərbaycan şəxsiyyətinə salam. Azərbaycanda mətbuat köhnə qanunlarla işləyir. Belə demək mümkündür. Çünki belə də var. Və nəzərə almaq lazımdır ki, Azərbaycanda ümumiyyətlə həyat tərzi, inkişaf prosesi çox sürətlə dəyişir. Və əgər bütün bunların hamısı dəyişirsə, niyə görə də kütləvi informasiyalar barəsində qanun dəyişməməlidir? Çünki nəzərə alaq. Birincisi, bizim sosial şəbəkələrimiz var. İkinci tərəfdən, baş verən bir sıra hadisələr, tamam, başqa rakursdan yanaşmaq məsələləri var. Üçüncü tərəfdən, dördüncü, beşinci, altıncı, yəni tərəflər həddən artıq çoxdur və bu tərəflərin hər bir mətbuat nöqteyi nəzərindən baxanda bəlli olur ki, qanunda dəyişikliklər, bəlkə də yeni qanun, tamamilə yeni qanun varlığı labüddür. Bir qayda olaraq hansısa qanunlar qəbul ediləndə digər ölkələrin təcrübəsindən də yararlanmaq lazımdır. Elə götürürük bizə ən yaxın olan qardaş Türkiyəni. Türkiyənin özünün mətbuatı uzun müddətdir ki, işləyir və etiraf eləmək lazımdır ki, onlar bir sıra yenilikçi məqamlara əl atıblar. Digər tərəfdən məhz Türkiyə mətbuatının da vətən müharibəsində necə işlədiyinin şahidi olduq. Bizim müxbirimiz Natiq Nailoğlu da uzun müddətdir ki, artıq Türkiyədədir və öz peşəkar fəaliyyətini davam etdirir və təbii ki, məhz o Türkiyədə mətbuat işçilərinin, kütləvi informasiya vasitələrinin işçilərinin nə cür fəaliyyət göstərdiyini, qanunlara necə riayət etdiyini və mətbuat qanununun Türkiyədə necə işlədiyini çox gözəl bilir. Elə bu səbəbdən məhz onunla danışmağa dəyər. Real intervyuda həmkarım Natiq Nailoğludur. Natiq, hər vaxtın xeyir. Hər vaxtın xeyir, İlqar. Yəni, mən üzr istəyirəm ki, çox yağış yağdığı üçün mən bu cür qoruyucu vasitədən istifadə etmək məcburiyyətindəyəm. Təbii ki, bu da İstanbulda baharın ilk günlərində müşahidə edilən normal bir hava şəraitidir. Natiq, artıq uzun müddətdir ki, sən Türkiyədəsən, Türkiyə mətbuatı ilə bir yerdə çalışırsan və mənə çox maraqlıdır. Düzdür, Türkiyədə işləyib Azərbaycan üçün məlumatları göndərirsən, amma hər bir halda sən Türkiyə mətbuatının içindəsən. Və elə ona görə də məhz Türkiyədəki mətbuatın vəziyyəti, ilkin olaraq vəziyyəti mənə maraqlıdır. Ondan sonra bir sıra detalları keçə bilərik. İlqar, biz yəqin ki, Türkiyə mətbuatının hazırki vəziyyətini 44 günlük Qarabağ savaşında da gördük, müşahidə etdik, onların iş prinsipləri ilə tanış olduq və demək olar ki, bu bir növ həm Azərbaycan ictimaiyyəti üçün, eyni zamanda da Azərbaycanda media mənsubları üçün artıq bir imkan oldu ki, həm də Türkiyə mediasının iş imkanları ilə, eyni zamanda onların operativ çalışması ilə yaxından tanış ola bilək. Türkiyə mediasında hazır ki, durum belədir ki, onlar, belə deyək də, heç də nə Avropa, nə də Qərb mediasından geri qalmır. Əksinə deyərdim ki, bir neçə pillə irəlidədilər. İndi mən hansı məqamlara toxunum ki, o məqamlarla tam açıq, aydın izah etmiş olum. Məsələn, deyək ki, ən xırda bir hadisə olsun, böyük miqyaslı hadisə olmasa belə, həmin o hadisədən demək olar ki, Türkiyədə bütün media canlı yayıma bağlana bilir və bundan başqa imkanları çoxdur. Məsələn, yəni, sənə konkret desək, hansı istiqamət, tam maraqlısı o istiqamətdən demə, mən də o istiqamətdə açıqlayıb bütün detalları. Lap yaxşı, onda istiqamətində mən sənə sualları verə bilərəm. Birincisi, mənə Türkiyə kütləvi informasiya vasitələri barəsində qanunun ümumi müddəaları maraqlıdır. Mən tam müddəaları açıqlaya bilməyəcəm, amma burada onu vurgulamalıyam ki, necə ki Azərbaycanda Milli Televiziya Radio Şurası var, eyni zamanda Türkiyədə də RTÜK deyə bir qurum var, yəni Radio Televiziya Üst Kurulu deyə bir qurum fəaliyyət göstərir. Və burada həmin o qurumun işi nədən ibarətdir? Azərbaycanda necə ki media sahəsində fəaliyyət Milli Televiziya Radio Şurası tərəfindən tənzimlənirsə, burada da eyni zamanda RTÜK bu funksiyanı yerinə yetirir. Yəni, Türkiyədə istər qəzet olsun, istər media platformalarında olan hər hansısa bir kütləvi informasiya vasitəsi olsun, internet televiziyası olsun, belə deyək, və yaxud da normal peyk üzərindən yayımlanan televiziya olsun, bütün bu televiziyalar mütləq şəkildə radio, televiziya, üst
kurulu, yəni rütükdən lisenziya almalıdır, yəni qeydiyyatdan keçməlidir. Və qeydiyyatdan keçən televiziyalara və yaxud da kütləvi informasiya vasitələrinə sonra imkan yaradılır ki, onlar Türkiyənin media haqqında qanununa uyğun olaraq 212-ci maddə ilə işçi qəbul etsinlər. Söhbət o texniki işçilərdən getmir təbii ki, söhbət eyni zamanda media nümayəndələrinin, jurnalistlərin işə götürülməsindən gedir. Yəni, televiziya bir jurnalisti işə götürürsə, həmin o jurnalistlə mütləq şəkildə 212-ci maddə ilə müqavilə bağlanmalıdır. Yəni, həmin o jurnalistlə işə götürən media nümayəndəsi və yaxud da ki, media arasında 212-ci maddə uyğun olaraq jurnalist sözləşməsi imzalanır. İlqar? Və bir məqam həmişə məni çox maraqlandırıb, məhz həmin o dediyimiz o qurumlar, üst qurumlar, televiziyanın, radionun işini necə tənzimləyir? Bir qayda olaraq, əgər hansısa bir televiziya, radio, ümumiyyətlə, kütləvi informasiya vasitələri hansısa bir səhvə yol verərsə və yaxud bilərəkdən hansısa bir addım atarsa, hətta təxribatı nöqtəyi nəzərdən də baş verə biləcək hansısa addımları atarsa, belə olan hallarda cəza tədbirləri özünü necə bir ruzə verir? Burada cəza tədbiri deyəndə mən hətta bir saatlıq yayımın dayandırılmasına tutmuşlar ki, sona qədər nə baş verə bilər və təbii ki, qanun çərçivəsində. Qanun burada müxtəlifdir, yəni müxtəlif maddələrlə tənzimlənir. Həmin o televiziya və yaxud da kütləvi informasiya vasitəsində hər hansısa bir yanlış təxribat yönümlü bir xəbər gedirsə, o zaman təbii ki, bu haqda televiziyaya xəbərdarlıq edilir. Burada da müəyyən istiqamətlər var. Məsələn, Rütük bütün televiziyalarda, bütün mediada gedən xəbərləri təhlil eləyir və təbii ki, orada provokativ, yəni təxribat yönümlü və yaxud da ki, yanlış xəbər varsa, o xəbər haqqında mütləq şəkildə həmin televiziya qurumlu və yaxud da kütləvi informasiya vasitəsini məlumatlandırır. Kütləvi informasiya vasitəsi yayımlanan o xəbərə görə və yaxud da ki, təxribat yönümlü xəbərə görə ya təkzib verməli və yaxud da üzr istəməlidir. Belə olduğu təqdirdə Rütük yalnız xəbərdarlıq etməklə kifayətlənir. Yox, əgər televiziya və yaxud da ki, hər hansısa bir media nümayəndəsi həmin xəbəri təkzib etməzsə və yaxud da israr göstərərsə ki, yox, bu xəbər düzdür və yaxud da ki, hər hansısa bir provokativ təxribat yönümlü xəbər haqqında təkzib etməzsə, o zaman artıq Rütük həmin media qurumunu məhkəməyə verir və yaxud da ki, media haqqında qanuna uyğun olaraq həmin bu kütləvi informasiya vasitəsi və yaxud da televiziya haqqında bir ölçü götürür. Məsələn, bura bir günlük yayımın dayandırılması daxildir, bir neçə saatlıq yayımın dayandırılması daxildir və yaxud da ki, ola bilsin ki, hər hansısa bir müəllif verilişində bu fikir səsləndirilibsə, həmin müəllif verilişi bir neçə həftəlik yayımını dayandırsın. Yəni, məsələn, televiziya məsləhət görülür ki, tövsiyə edilir ki, həmin televiziya, deyək ki, gün ərzində saat 14-15 arasında həmin veriliş yayımlanırsa, o verilişi yayımdan qaldırır və onun yerinə Rütük tərəfindən tövsiyə edilən hər hansısa bir məlumat xarakterli bir veriliş yerləşdirir. Yəni, maarifləndirici verilişlərdən gedir söhbət. Yox, əgər həmin media qurumu yenə də bu tövsiyələri və yaxud da ki, xəbərdarlığı yerinə yetirmiş, o zaman artıq iş məhkəməyə qədər gedir çıxır və burada da cinayət məcəlləsi və inzibati xətalar maddəsi ilə artıq bütün bu istiqamətlərdə məhkəmə prosesləri həyata keçirilir. Natiq, mənə nə də maraqlıdır, eyni zamanda pressa, mətbuat bizim sənədlərimiz var da hər birimizin və bir qayda olaraq biz harasında çəkişə girəndə o sənədi göstəririk, bu sənədin müqabilində işləyirik. Türkiyədə qanun, mətbuat haqqında qanun, Türk mətbuat işçilərinə özlərini hadisə çəkiliş yerində və yaxud fərq eləməz, hansısa bir çəkiliş yerində nə dərəcədə azad hiss eləməyə, hansısa üstünlərə malik olmağa nə dərəcədə imkan verir? Mən mətbuat işçisiyəm deyib, asanlıqla harasa çəkilişə getmək olarmı? Qanunda bu hansısa formada tənzimlənirmi? İlqar, yox, təəssüf ki, belə deyək, bu əslində təəssüf doğuran məqam deyil, əslində çox yaxşı məqamdır, çünki bunu məhz Türkiyə gələndən sonra çox aydın şəkildə müşahidə etdim. Bax, əlimdə gördüyünüz bu kart, turkuaz rəngli bu kart, vahid jurnalist vəsiqəsidir. Hansı ki, Türkiyə Cümhuriyyəti Cumhurbaşqanlığı İletişim Başqanlığı tərəfindən verilir. Yəni, söhbət Türkiyə Prezident Administrasiyasına tabi olan
media ilə, mətbuatla əlaqə qurumu tərəfindən verilən bir kartdır. Fərqi yoxdur, istəyir burada yerli media nümayəndəsi olsun, istəyir xaricdən gələn xarici media nümayəndəsi olsun, hamısı bax bu turkuaz rəngli vahid jurnalist vəsiqəsinə sahib olmalıdır. Xaricdən gələn media nümayəndələri üçün biraz prosedur uzundur və bir növ, belə deyək, bir neçə gün davam edə bilər, lakin yerli media nümayəndələri üçün bu o qədər də uzun çəkməyən bir prosesdir. Necə olur? Az öncə demişdim ki, RTÜK kütləvi informasiya vasitəsini və yaxud da ki, televiziyanı və ya internet televiziyasını qeydiyyata alır. Qeydiyyata alandan sonra isə həmin o televiziyalar mütləq şəkildə, yəni kütləvi informasiya vasitəsi mütləq şəkildə işə götürəcəyi jurnalistə 212-ci maddə ilə müqavilə bağlayır. 212-ci maddə ilə müqavilə bağladıqdan sonra isə həmin bu media qurumu artıq iletişim başqanlığına, yəni mətbuatla əlaqə qurumuna bir müraciət göndərir və o müraciətdə həmin işə götürdüyü jurnalistə bax bu cür turkuaz rəngli vahid jurnalist vəsiqəsinin verilməsi ilə bağlı müraciət etmiş olur bir növ. Və müəyyən bir proses var ki, o prosesi keçdikdən sonra, yəni araşdırıldıqdan sonra həmin bu jurnalistə bu cür vəsiqə verilir. Bu vəsiqənin özəlliyi nədən ibarətdir? Bax, burada QR kod var və bu QR kod ona imkan yaradır ki, jurnalist gedib öz vəsiqəsini hər hansı bir quruma və yaxud da çəkiliş məkanında mühafizəyə göstərdikdə həmin şəxslər sadəcə olaraq bu QR kodu oxumaqla həmin bu jurnalistin hansı televiziyada işlədiyini də görə bilir. Eyni zamanda hazırda aktiv fəaliyyətdə məşğul olub-olmadığını da görə bilir. Yəni, deyək ki, bu kart saxta hazırlanmış ola bilər və yaxud da ki, vaxtı keçmiş kart ola bilər. Bu QR kod oxunduqdan sonra həmin jurnalistin vəsiqəsinin hazırda aktiv vəziyyətdə olub-olmaması məsələsi də aydınlaşır. Bu vahid jurnalist vəsiqəsinin üstünlükləri nədən ibarətdir? Deyək ki, mən xatırlayırsanız İlqar Bahar Qalxanı əməliyyatında, hansı ki 2020-ci ilin fevral ayında keçirildi. Eyni zamanda 2019-cu ilin oktyabr ayında keçirilən Barış Pınarı hərəkatında Real TV olaraq Türkiyə-Suriya sərhəddində idik və Türkiyənin keçirdiyi hərbi əməliyyatları izləyirdik. Bax, həmin o hərbi əməliyyatlara hərbi əməliyyatların keçiriləcəyi əraziyə yaxın məkanlara daxil olmaq üçün mütləq şəkildə bu kartları istəyirdilər. Yəni ki, Türkiyənin mətbuatla əlaqə qurumu bu kartı verməyibsə, həmin şəxs həmin məkana yollanırsa, o zaman o jurnalistin ora keçidində çox böyük maniyələr var. Ola bilsin ki, kimsə gizlin sızıb hansısa yollarla həmin əraziyə daxil olsun, amma hər hansısa bir belə deyək də qanun keşikçisi, polis, sivil polis onu saxladıqda mütləq şəkildə bu kartı istəyir. Əgər bu kart yoxdursa, vahid jurnalist vəsiqəsinə sahib deyilsə, həmin jurnalist o ərazidən uzaqlaşdırılır. Nəyə görə? Çünki bu kart bir növ, yəni həmin o ərazidə fəaliyyət göstərən jurnalistin təhlükəsizliyi üçün də vacibdir, önəmlidir. Belə deyək ki, vahid jurnalist vəsiqəsində olan şəxs çəkiliş apardığı və ya olduğu istənilən məkanda bir növ qeydiyyata alınır və əgər təhlükəli ərazidəsə onun təhlükəsizliyi də qorunur. İlqar? Nazik bir qayda olaraq istənilən qanun nəyi olar, nəyi olmaz? Bu məqamları müəyyənləşdirir və məhz qanunun müqabilində biz hansı addımı ata biləcəyimizi müəyyənləşdiririk. Türkiyədə mətbuat barəsində qanunla bağlı da bu sual vermək istəyərdim və bir qayda olaraq əgər Türk həmkarlarına bu barədə söhbət, ümumiyyətlə Türk həmkarlarına danışanda onların danışığını nəyə tutdun, hansı məqamlar tutdun? Türkiyədə qanunun, həmin mətbuat barəsində qanunun müqabilində onları işləmək nə dərəcədə rahatdır, nə dərəcədə asandır, bəlkə hansısa bir qadağalar var ki, bu qadağalar ümumiyyətlə dövlətçiliyin qorunması üçün nəzərdə tutulub. Digər tərəfdən qanun mətbuat işçisinin özünü necə qoruyur? Bu məqamlara hər halda Türk mətbuat işçilərinin danışanda hansı bir məqamlara toxunublar? İlqar, bütün dünyada qəbul olunmuş media üçün, media ilə dövlət arasında qəbul olunmuş qanunlar var ki, o qanunları məncə təkcə media nümayəndələri yox, yəni mediaya aidiyyatı olmayan şəxslər də bilir ki, hərbi sirlər var, bu sirlərin qorunması önəmlidir. Məsələn,
hərbi əməliyyatlar zamanı da yayın yasağı gətirilirdi. Müəyyən saatlarda və yaxud da ki, müəyyən əməliyyatların keçirildiyi o vaxtlar ki var idi, o arada yayın yasağı gətirilirdi və mediyaya həmin ərazidə çalışan şəxslərə xəbərdarlıq edilirdi ki, bu saatlarda buradan canlı yayın etmək və yaxud da ki, rəsmi açıqlanmayan hər hansı bir məlumatı təqdim etmək qadağandır. Bu da təbii ki, işin gedişatına mani olmamaq şərti ilə atılan addımlardan biridir. Az öncə dedim ki, qanun və yaxud da ki, qadağa yoxdur və qadağa niyə olsun? Çünki əgər bu vahid jurnalist vəsiqəsi təqdim olunursa, həmin şəxs artıq araşdırılır və onun fəaliyyəti haqqında müəyyən bir fikir yarandıqdan sonra həmin bu vahid jurnalist vəsiqəsini verməli olan qurum həmin bu turkuaz rəngli vahid jurnalist vəsiqəsini həmin o media nümayəndəsinə verir. Qadağalar yalnız ondan ibarət ola bilər ki, az öncə dediyim kimi hərbi sirlər var ki, onların yayılmasına qadağa qoyulsun ki, bir neçə müddət bundan öncə də elə Türkiyədə belə bir hadisə yaşanmışdı ki, xarici media nümayəndəsi qadağan olunmuş ərazidə çəkiliş aparmışdı və həmin o şəxslər cəlb edilmişdilər istintaqa, araşdırma aparıldı və müəyyən xəbərdarlıq edildikdən sonra artıq onlar sərbəst buraxıldı. Təbii ki, onlar haqqında da müəyyən ölçülər götürüldü. Lakin hər yerdə olduğu kimi, bütün media, dünya mediasında da olduğu kimi, hər bir jurnalist rəsmi olan məlumatlara əsaslanan xəbərlər yaymalıdır. Sən hadisə yerindəsənsə, okey, yəni hadisə yerində gördüklərini danışırsan, məsələn, bir Allah uzaq eləsin, necə deyərlər, bir hadisə baş verirsə, bir partlayış baş verirsə və yaxud da bir hərbi əməliyyat gedirsə, orada nə görürsənsə bu barədə məlumat verə bilərsən. Yəni, rəsmi olmayan məlumatı vermək və yaxud da heç bir mənbə göstərmədən məlumat vermək bu artıq özü bir məsuliyyətdir. Yəni, Türkiyədə də qadağa dedikdə yalnız bu istiqamətdə mövcud olan qadağa yazılmayan qadağalar var, belə deyək insan. Və qısa da olsa, mən bir sual da sənə verib, qısa da olsa cavabını almaq istəyirəm. Mənə teleyayımlar çox maraqlıdır. Teleyayımlarda hansı qadağalar, saat neçədən sonra nə olar, nə olmaz, hansı məhsulları göstərmək olar, nələri olmaz, bu tip qadağalar varmı? Ülqar, bu çox önəmli bir məqamdır. Yəni, hər hansısa bir saatda onu göstərmək olar, hər hansısa bir saatda bunu göstərmək olar. Tipli bir qadağa ilə rastlaşmadım. Bəlkə də var, amma bu barədə tam ətraflı məlumata sahib deyiləm. Lakin bunu, yəni, televiziyaya baxdıqda da görürəm ki, 6 yaş üstü şəxslərin baxması məsləhətdir. Bu, deməli, maarifləndirici məlumat yerləşdirilir hər hansı bir veriliş yayımlananda və yaxud da hər hansı bir film yayımlananda. Həmin, deməli, bu məlumat verilir ki, lap əvvəldə, 6, deyək, üstə gəlir. Yəni, 6 yaşdan yuxarı şəxslərin, 10 yaşdan yuxarı şəxslərin və yaxud da 17 yaşdan yuxarı şəxslərin izləməsi tövsiyə edilir. Yalnız bu xəbərdarlıqlar var. Başqa bir, yəni hər hansı bir qadağa yoxdur, yəni hər hansı bir qayda ilə tənzimlənmir, amma yenə dediyim kimi bu istiqamətdə tam məlumata sahib deyiləm, lakin dünyanın hər yerində olduğu kimi Türkiyədə də bu qanun var, bu qayda var ki, mütləq şəkildə hazırlanan verilişlərin əvvəlində onların hansı yaş qrupuna aid olması ilə bağlı və yaxud da hansı yaş qrupunun izləməməsinin tövsiyə edilməsi ilə bağlı məlumat verilməlidir. Mən minnətdaram sənə, Natiq. Çox sağ ol. Yağışın altında 20 dəqiqə saxladıq səni. Amma hər halda işimiz budur. Uğurlar sənə. Minnətdaram. Biz yeni həyat mərhələsinə qədəm qoymuşuq və hal-hazırda bizim bu yeni həyat mərhələsində yeniliklər var. Bu yeniliklərlə ayaqlaşmalı, bacarmalıyıq. Mətbuat da o cümlədən. Mətbuat da neçə il bundan əvvəl qəbul olunmuş qanunla bu yeni həyat mərhələsində ayaqlaşmağı özünə hər halda rəva bilməməlidir. Nəzərə almaq lazımdır ki, bizi gözü götürməyənlər də var və məhz onlar da hansısa məqamlarda bizim yeni həyat mərhələmizə qarşı ciddi cəhdlə vuruşmağa çalışırlar. Amma yeni mətbuat barəsində yeni qanunun qəbul olunması bu problemlərin aradan qaldırılmasına bizə çox kömək ola bilər.
Elə ona görə də məhz bu istiqamətdə işlər gedir. Mətbuata yeni qanun lazımdır. Bu dəqiqdir. Salamat qalın, əsas oldu.